çəkin də suyu. Heç birinizin xəbəri yoxdur, hamının xəbəri var. Bir il ərzində bütün qapıları döydüm. Heç bir qapını açmadılar. Sizin görmədiyiniz məhəllələrinizdə mən iz qoydum. Övladlarınıza bizdən danışarsınız. Bu sözlər antiterror tədbirləri zamanı şəhid olan Savalan Qafarova məxsusdur. Bəli, onu heç kim unutmadı. Elə bu səbəbdəndir ki, Suraxanı rayonunda Südçülük Savxozunda Mübariz İbrahimov küçəsində məhəllə sakinləri onun adına bulaq inşa etdiriblər. Ancaq təəssüflər olsun ki, bulağın kranından su gəlmir. Hamı da bilir ki, burada su problemi var. Siz nə deyiblər, müraciət elədiyiniz zaman? Bilirsiniz nə deyirlər bizim kimi valideynlərə? Yola vermək üçün cürbəcür bəzədilmiş cümlələr işlədirlər. Axırda deyirlər ki, siz bizim başımızın tacısınız. Haradadır o mövzu? Başın tacı susuz deyə həyət. Başımın tacında tacısının, sənin başımın tacının qapısında su yoxdur. Hər dəfə buradan keçəndə onu susuz görəndə kimsə gəlib krantı açır, orada su yoxdur deyə. Nə bilim, məntiqsizdir çox ki, orada bulaq var, amma su yoxdur. Gördüyünüz bu bulaq, bu əhali tərəfindən, belə deyim, öz şəxsi vəsaitinə əmələ gəldi. Yəni, bacardığımız bu qədər idi deyək ki. İndi bir tələbimiz də odur ki, inşallah bura su da verilsə, yəni şəhid bulağı ola susuz qala, o, vallahi, heç bir məntiqə sığmır da, açıq deyim. İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinin məsələ ilə bağlı açıqlaması belə oldu. Qeyd olunan ərazidə İri şəhərlərin Birləşmiş Su Təchizatı Xidmətinə məxsus mərkəzləşmiş içməli su şəbəkəsi mövcud deyil. Əraziyə su şəbəkəsinin çəkilməsinə dair layihə sənədlərinin hazırlanması istiqamətində müraciət olunub. Yaşayış məntəqələrində su şəbəkəsinin inşası işlərinin icrası tədbirlər planına uyğun olaraq mərhələli şəkildə aparılır. Bir ildir şəhid ailəsinin bulağa suyun çəkilməsi ilə bağlı müraciətinin cavabsız qaldığını quruma xatırlatdıqda isə susmaq qızıldır deyib cavab verə bilmədilər. Ərazinin aid olduğu Suraxanı rayon icra hakimiyyətinə isə şəhid ailəsinin müraciəti ilə bağlı maraqlanmısınızmı deyə sual verdik. O ərazinin su məsələsinə Xəzər rayon icra hakimiyyəti baxır deyə bizə cavab verdilər. Elə bu qəribə iddiaya cavab tapmaq üçün Xəzər rayon icra hakimiyyətini üst tutduq. Lakin cəhdlərimiz nəticəsiz qaldı. Belə bir məqamda Prezident İlham Əliyevin yerli idarəetmə qurumlarına şəhid ailələri ilə bağlı tapşırığı yada düşür. Şəhid ailələrinə xüsusi diqqət göstərilməlidir. Dövlət tərəfindən bu diqqət daim göstərilir. Rayon icra orqanlarının nümayəndələri onlara biganə qalmasınlar, əksinə daim onların yaşayışı ilə maraqlansınlar, onların məşğulluğu ilə maraqlansınlar. Biz onlara borcluyuq bu qələbəni, şəhidlərimizə, müharibə əlillərinə, müharibə iştirakçılarına.